Avtobuslarda qoyulan vahid gediş haqları bəzən özbaşına olaraq dəyişdirilir. Marşrut sahibi öz tariflərini müəyyənləşdirir. 40 qəpik 50 qəpikdən 1 manata qədər dəyişir. Vağzaldan vağzala 40 qəpikdir. Biz də vağzalda işlədik dedilər sərf eləmir. Siz cərmələmisinizmi bax bu qayda pozuntusunu? Bəli, bəli. Neçə dəfə ümumiyyətlə? Hər dəfə. Hər dəfə də 100 manat pul ödəyir. Bəli. Sürücü Sumqayıtdan Bakı istiqamətinə qanunsuz sərnişin daşıma ilə məşğul olur. Ayda bir neçə dəfə cərmələnməsinə baxmayaraq yenə də bu əməlindən əl çəkmir. Hətta sərnişini 40-50 qəpiyə deyil, bəzən 1 manata da aparırlar. Neçə aparırsınız sərnişinləri? Nəvəyə gəl soruşdu. 3 gün bundan qabaq 1 manat idi, 4 gün bundan qabaq. İndi qardaş yaxşıdır 50 qəpiyədir. Mənim üçün deyildi. Mənim üçün maraqlı deyil sən 300 manat maaş eşidirsən. Xoşunca emir getmə. Dövlət Avtomobil Nəqliyyat Xidmətinin Sumqayıt Regional Şöbəsindən isə bildirildi ki, 20 yanvar istiqamətindən qeyri-qanuni sərnişin daşımalarının qarşısında almaq məqsədi ilə Sumqayıtdan gələn marşrutlar vağzala deyil, 20 yanvar metrosunun yaxınlığından gedir. Qeyri-qanuni işləyən marşrutlardır. Onlar özlərindən qiymətli. Amma hal-hazırda bizim tərəfimizdən avtobuslar öz dövlət rüsumu nədirsə, tarif şurasının qoyduğu qiymət 35 qəpik. Əgər hansısa bir sürücü onlardan artıq gediş haqqı tələb edirsə, bizim qaynaq xəttə məlumat versinlər. Bunun barəsində biz inzibati qaydada o tədbir görərik. Nəqliyyat Nazirliyindən isə bildirildi ki, tarif şurasının verdiyi qərarə əsasən Sumqayıt avtovağzalından Bakı Beynəlxalq avtovağzalına qədər gediş haqqı 35 qəpikdir. 20 yanvar istiqamətinə qədər isə 40 qəpik hesablanır. Həmçinin məsafə uzandıqca qiymət də artır. Əgər hər hansı bir avtobus sürücüsü qanunsuz qiymət artımı edirsə, sərnişinlər nəqliyyat müfəttişlərinə və nazirliyə müraciət etsinlər. Elçad Bayramoğlu, Teymur Hüseynov, Əhməd Məmmədov, ATV xəbər.